Təmiz hava aylığı çərçivəsində Astarada reyd keçirilib. Reyd zamanı havaya normadan artıq zəhərli maddələr buraxan 50-yə yaxın avtomobil saxlanılaraq cərimələnib. Saxlanılan avtomobillərin əksəriyyəti Sovet istehsalı olan maşınlar olub. Ekologiya və Təbii Sərvətlər Nazirliyi Astara Dövlət Yol Polisinin əməkdaşları ilə birgə rayon ərazisində reyd keçirib. Reydə şəhərin Heydər Əliyev prospektində start verilib. Təmiz hava aylığı çərçivəsində keçirilən reyd zamanı avtomobillərin havaya normadan artıq dəm qazını buraxması aşkarlanıb. Məqsəd karburatorla işləyən maşınlarda olan əmələ gələn karbon qazının normadan artıq olub olmamasını yoxlamaqdır. Və həmin normadan olan maşınlar artıq infrakar aparatları ilə yoxlanılır. Və hamısının normadan artıq varsa onlara Daxili İşlər Nazirliyi əməkdaşları tərəfindən cərimə tətbiq olunur. Təqribən 2 saat davam edən reyd zamanı 70-ə yaxın nəqliyyat vasitələri saxlanılıb. Həmçinin sürücülərin yol hərəkəti qaydalarına düzgün riayət etməməsi, nəqliyyat vasitələrini sənədsiz idarə etmə, xuliqanlıq halları da aşkarlanaraq cərimələr tətbiq edilib. Digər kobud qayda pozuluşuna yol verən sürücülər də tərəfimizdən aşkar edilmiş və onlar da inzibati məsuliyyətə cəlb olunmuşlar. Qeyd edək ki, saxlanılan avtomobillərin əksəriyyəti Sovet istehsalı olan maşınlar təşkil edib. Bu cür reydlər avqust ayının sonuna kimi davam edəcək. Elnur Ələkbərov, İmran İqbaloğlu, Astara.